Salam aleyküm əziz izləyicilərimiz. Sizə bildirmək istəyirəm. Bu qardaşımız Qazi qardaşımız Bədəlov Elvin döyüşçü. Dünənləri bir hadisələ rastlaşıb Nizami metrosunun yanında post patrul xidmət əməkdaşları tərəfindən çox kobud rəftar olunub, çox kobud bir düşman kimi, bir erməni kimi rəftar olunub, şalvarından tutublar, dartıblar, yerdə sürüyüblər, yəni çox hörmətsiz bir hərəkət eləyiblər, yəni polisə yaraşmayan hərəkət eləyiblər. Polisə ləkə gətirirlər. O insanlar polisə ləkədir. Qazi olmasın, adi bir Azərbaycan vətəndaşı olsun. Vətəndaşa qarşı yəni belə bir rəftar valla çox biabırçılıq bir haldır. Allaha and olsun. Danışa bilmir. Nitqi yoxdur, danışa bilmir. İzah eləyə bilmir. Dəvət eləyiblər bölməyə, bölmədə barışdırıblar. Güya ki, barışdırıblar, özlərinə sərf eləyən kimi 27-ci polis bölməsində güya ki, bunları barışdırıblar. Təzdən bugünləri biz qazi qardaşlarla yığışmışıq, Yasamal polis idarəsinə gedmişik. Polis idarəsinin cinayət axtarışının rəisi, rəis mavininin əvəz eləyir bu dəqiqə, hal-hazırda qəbul eləyib bizi. Söz verdi ki, həmin polis əməkdaşları üzr istəyəcəklər bundan. Saat 11-in yarısıdır, hələ biz nə üzr görmüşük, nə bir şey görmüşük. Bu adam əsəbindən əsir. Bu adam əsir ki, yəni buna qarşı belə haqsızlıq olmaz. Vətəndaşlar da çəkiliş görüblər. Biri deyir, artisti eləyir, biri deyir, nə eləyir. O artisti eləyən, kim ki deyir, artisti eləyir. Bunun gününə düşsün. Balaları, özü bunun gününə düşsün, sonra bilsin ki, artisti nə olan şeydir. Helə polislər daxili işlər orqanlarında ləkədirlər. Onlar polis orqanına ləkə gətirirlər. Onlar işləməməlidirlər polisdə. Onların üzrləri başlarına dəysin. Onlar gücünü göstədirsə, getsinlər, göstətsinlər başqa yerdə. Burada lazımdır güc göstərmək. Bu danışa bilmir, bu yetim danışa bilmir. Bunu salıblar təpiyin altında, şalvarından tuturlar, daxili. Ermənidir bu. Vicdansızlar, ermənidir bu. Bir dəqiqə, deməli, bax, bu gördüyünüz qardaş Bədəlov Elvindir. Mənlə eyni cəbhədə, Füzuli Xocavənd cəbhəsində döyüşüb qardaşımız. Yəni, buna qarşı haqsızlıq olunub, xahiş edirik, yəni həmən polislər... Tədbir görülsün, xahiş edirik, tədbir görülsün, təcili tədbir görülsün, xahiş edirik. Danışa bilmir, yəni özü danışa bilmir hazırda. Xahiş edirik, cənab nazir,